Məşhur Lotlar mahnısının ifaçısı Elşən Binəqədi küçədə yaşayır. Bu barədə Bakı TV-də yayımlanan Arzunun vaxtı verilişində məlumat verilib. 17 il həbsdə olan meyxanaçı artıq 3 ildir ki, küçədə qalır. Burada qalıram, evim eşiyim buradır. Elşən Binəqədinin sözlərinə görə içki düşkünü olandan sonra həyatı dəyişməyə başlayıb. İndi isə plastik qablar, dəmir yığıb satmaqla çörək pulu qazanır. 3 ildir ailəsinin dağıldığını bildirən Elşən bir qız övladı olduğunu qeyd edib. Meyxanaçı həyat yoldaşından ayrıldığı vaxtdan etibarən küçələrdə qaldığını sözlərinə əlavə edib.